Yol nəqliyyat hadisəsi Biləsuvar rayonunun Mübariz İbrahimov küçəsində qeydə alınıb. Biləsuvar rayon sakini 1990-cı il təvəllüdlü Qubadov Cavid Rafiloğlu sükanı arxasında olduğu VAZ-2107 markalı avtomobillə hərəkətdə olarkən anidən idarə etməni itirib və avtomobil yoldan çıxaraq səkilə hərəkət edən piyada Biləsuvar sakini 1969-cu il təvəllüdlü Hüseynov Anar Ərəstunoğlunu vurub. Daha sonra avtomobil yol kənarındakı ağaca çırpılıb. Qəza zamanı piyada ilə yanaşı sürücü və avtomobildə olan sərnişin Quliyev Müşfiq Mirzəli oğlu müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıblar. Yaralılar dərhal xəstəxanaya çatdırılsa da, sürücünün və piyadanın həyatını xilas etmək mümkün olmayıb. Xəstəxanadan verilən məlumata görə, sərnişin Müşfiq Mirzəli oğlu Quliyevin vəziyyəti isə qənaət bəxşidir. Faktla bağlı Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 263.3-cü maddəsi ilə cinayət işi başlanılıb, hazırda istintaqa aparılır. İlkin ehtimala görə avtoqəzanın baş verməsinə sürücünün avtomobili yüksək sürətlə idarə etməsi səbəb olub. Hadisənin dəqiq səbəbləri isə təyin olunacaq avtotexniki və tibbi ekspertizanın rəyi açıqlandıqdan sonra məlum olacaq. Elnur Ələkbərov, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Biləsuvar.